Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Tanınmış aparıcı Lale Azertaş son çıxışı ile Türkiye'de gündem olub. Milli AZ Mətbuat AZ-a istinadən xəbər verir ki, Lale Azertaş Türkiyədə baş verən meşə yanğınlardan danışarkən təsirli ifadələr səsləndirib. Belə ki, aparıcı efirdə ruhumuzun necə yandığını hiss edirəm. İnsanları insanlarımız, dağları dağlarımız, ağacları ağaclarımız, dənizləri dənizlərimizdir. Və yenə deyirəm, Türkiyə bizim evimizdir deyib. Bu çıxış Türkiyə mediasında gündəm olub, manşetlərdə yer alıb.